saxla, burundan üfürəcəm az da. Ooo. Ooo, ana bax. Bax. Gördüyünüz 8 yaşlı bu qızcığaz çöpçülərin daimi ziyarətçisidir. Valideynləri deyir ki, illərdir ki, fidandan ayda 2 dəfə çöp çıxarılır. Düzü bizə də inandırıcı gəlmədi. Əvvəl fidanı bir neçə çöpçüyə göstərdik. Kimisi kamera önünə keçmək istəmədi, kimisi isə çöp olmadığını dedi. Adını bilmədiyimiz bu çöpçü xala isə gözümüzün qarşısında fidanın burnuna 2 dəfə üfürməklə boğazından tum, zoğal çeyri, bir də meyvə qırıntıları çıxardı. 3 yaşından var idi, çöp olurdu. İndi 8 yaşı var, yenə də var. 2 aydan bir elə gedirik, yenə də çıxır. Yəni, uşaq vərdişkardır yəqin ki. Bu qapıya aparırıq bu evə, sonra bu çıxardır. Sonra o birisini aparırıq, o da çıxardır. İndi bilmirəm ki, bu tam çıxır, yoxsa yarım çıxdı, qalır, qalığını o çıxardır. Onu da bilmirəm ki, o yalandan nəsə eləyirmi, eləmirmi. Çöpçülərə inananlar da var, inanmayanlar da. Bəziləri deyir ki, çöpçülərin güya xəstələrin boğazından çıxardıqları yad cisimlər çox vaxt onların öz ağzında və ya əlində olur. İnanmıyorum bu yapılan işin doğru olduğuna. Bu işin həqiqiliyinə şübhə edirəm. Çünki hər gedən xəstədən mütləq nəyisə çıxarılır. Biz həkimlər belə hər ehtimal etdiyimizin yad cismin olmadığını şahid oluruq belə. Amma bunlardan mütləq nəyisə çıxır. Heç kimi boş yeri qaytarmırlar. Bu bir illüziyadır. Nədir bilmirəm. Olayın içində bir illüziyonistik mi vardır? İnsanları kandırmaq üçün bir şeylər mi yapılıyor? Açıqçası. Mütəxəssis deyir ki, insanlarda boğaz quruluşu bir-birindən müəyyən formada fərqlənir. Udlaqda xüsusi ciblər var ki, müəyyən qrup insanlarda bu ciblər daha dərin olur. Belə orqanizmlərdə isə udulan qida və ya yad cisim ciblərdə ilişib qala bilir. Amma belə hallarda çöpçüyə yox, həkim mütəxəssisə müraciət etmək lazımdır. Bunların çıxarılma yöntəmi də bilimsəl usullərə uyğun olmalıdır. Yəni, şimdi çağımızda son dərəcə modern aparatlar... Yad cisimlərin çıxarılması qaydaları elmi əsaslara uyğun olmalıdır. Hazırda ən son müasir avadanlıqlar var. Endoskopiya vasitəsilə toxumaları zədələmədən harada nə olduğunu asanlıqla öyrənmək olur. Çıxararkən steril şəraitdə gigiyenik qaydalara əməl olunmaqla xüsusi alətlərdən istifadə edilməlidir. Burundakı yad cisim içəri üfürülərək deyil, tam əksinə doğru, burun dəliyindən və ya boğazdan aparat vasitəsilə çölə çıxarılmalıdır. Geri üfürüldükdə bəzi yerlər var ki, orada ilişib qala bilir. Kıvrımlar var, onların aralarına girib daha da orada sıxışa bilir. Daha bir risk infeksiyon xəstəliklərin yoluxması ilə bağlıdır. Çünki belə xəstəliklər damcı hava yolu ilə keçir. Bu da o deməkdir ki, əgər çöpçü xəstə olmuş olarsa, uşağın yoluxma ehtimalı artır. Başda tüberküloz olmaq üzərə, üst son yolu enfeksiyon... Vərəm başda olmaqla bütün üst infeksiya xəstəlikləri ağızda, burunda olan bütün mikropların, stafilokok, streptokok, revmatizm mikrobunun ağız yolu ilə keçmə ehtimalı var. Hətta gicis belə keçə bilər. Bilmək olmur axı, kimdə gicis var, kimdə siflis var, kimdə vərəm var. Hepatit A, B keçə bilər. Yəni, saysız-heysafsız xəstəliklərin keçmə riski var. Kimdə AIDS var, kimdə tüberküloz var. Bəzən uşaq çöpçüyü aparlarkən yolda tərləyir. Çöpçüdən qayıdan zaman isə hərarəti düşür. Mütəxəssislər deyir ki, bu heç də yad cismin çıxarıldığına görə baş vermir. Yaban cisim olduğunda 2 gündə, 3 gündə həmən ateş yapmaz, həmən qızdırma yapmaz. Yad cisim 2-3 günə qızdırma kimi reaksiyaya səbəb ola bilməz. Uzun, 2-6 ay müddətində bəlli anatomik yerlərdə qalan zaman yad cismin ətrafına baş verən reaksiya səbəbi ilə qızdırmadan əvvəl burundan pis qoxu, çirk şəklində tək tərəfli bir axıntı olur. Akıntı, çirk şəklində bir akıntı olur. Bu araşdırmamızda məqsəd çöpçülərin bazarını bağlamaq yox, həqiqəti üzə çıxarmaq və insanların bəzən bilmədən özlərini riskə məruz qoyduqlarını diqqətə çatdırmaqdır.